Dəstəkləyək mi Qarabağ Azərbaycan? Son 10 il ərzində bizim üçün inkişaf və zəfərlərlə zəngin illər olmuşdur. Əsas vəzifə torpaqlarımızın azad edilməsi, ərazi bütövlüyümüzün bərpası, suverenliyimizin bərpası layiqincə təmin edilmişdir. Bugün Azərbaycan bütün suveren torpaqlara sahibdir. Deyirlər ki, onların tankları Bakı küçələrində olacaq. Deyirlər ki, onlar Bakıda çay içəcəklər. Əslində, onların bu arzuları həyata keçdi. Onları biz gerçəkləşdirdik. Erməni hərbi cinayətkarları bugün Bakıda məhkəmə qarşısında cavab verirlər və istintaq təcridxanasında Azərbaycan çayını içirlər. Bütün azad edilmiş torpaqlarda bərpa işləri gedir, quruculuq işləri gedir, xəstəxanalar, məktəblər, 3 hava limanı, dəmir yolları, avtomobil yolları, böyük infrastruktur layihələri icra edilir. Artıq Şərqi Zəngəzur və Qarabağ bölgəmizdə 43 min insan yaşayır və çalışır. Bizim mövqeyimiz aydındır, məntiqlidir, beynəlxalq hüquqa əsaslanır. Son 10 il ərzində bizim beynəlxalq əlaqələrimiz böyük dərəcədə güclənmişdir, genişləndirilmişdir. Azərbaycan etibarlı tərəfdaş kimi tanınır. Bizim sözümüzün imzamız qədər qüvvəsi vardır. Bugün Azərbaycan bir çox ölkələrin enerji təhlükəsizliyini təmin edir və müxtəlif qaz boru kəmərləri vasitəsilə 12 ölkəyə təbii qaz ixrac edir. Bu göstəriciyə görə biz dünyada ön sıralardayıq. Şərq, Qərb və Şimal-Cənub nəqliyyat dəhlizləri Azərbaycan üzərindən keçir və ölkələrin əksəriyyəti bu dəhlizlərdən istifadə edir. Azərbaycan xalqı öz taleyinin sahibidir və heç vaxt tarixdə Azərbaycan bu qədər güclü olmamışdır. Xalqın inamı və mənə böyük etimad göstərməsi əlbəttə ki, məni həm ruhlandırır, həm məsuliyyətimi artırır.